Təbii ki, bu günlər birlik, bərabərlik vaxtıdır. Bu birliyin ən gözəl nümayişini də elə avtomobillərdən, eyvanlardan asılan bayraqlarla olur. Baxaq, sıradakı sujetimiz bayraqlarla bağlı olacaq. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz torpağıma, öz hakimliyim. Qarabağ uğrunda döyüşlərdə iştirak edən hərbiçilərimizə, eyni zamanda qazanan qələbələr uğrunda ordumuza bir həmrəli nümayiş etdirmək üçün paytaxtda belə bir aksiya təşkil olunur. İnsanların avtomobillərinə pulsuz bayraqlar yapışdırılır. Biz elə döyüş başlayan səhər gündən, səhərsi gündən dayanmadan başlayırıq. İndi bir ucdan da belə deyək də, yoldaşlar indi sosial şəbəkələrdə kimsə belə deyək də, xəbər tutub, belə yayılıb, gəlirlər təmənnasız biz əlimizdən gələn eləyirik. Bizim işimiz budur, əvvəla reklam. Bizim də buna imkanımız çatdı, biz də bu ilə millətin qulluğundayıq. Reklamçı dostlarımızdan bu qərara gəldi, hamımız birləşib, belə deyək də, bunu ortaya çıxartmağa çalışıq. Şükür Allah'a ki, hələ ki, işlər yaxşı gedir. Əksəriyyətə bəllidir ki, vinili reklam işləri çox bahalı hesab edilir. Amma bu insanlar birləşərək, əllərindəki ləvazimatları bu təmənnasız aksiya sərf ediblər. Hər gün onlarla maşının ölçüsünü götürmək, dizayn edib, sonra onu avtomobillərə yapışdırmaq güc və enerji tələb edir. Amma bu dostlar gördükləri işi sevə-sevə edirlər. İstəkdən asılı olaraq, yəni kim necə istəyir, o formada da dizayn yığır. Necədir tələbat? Yəni insanların axını? Çox, çox. Axın dayanmır. Axın dayanmır, bu da bizə qürur hissi yaradır. Biz indiyənə kimi haradasa 150-dən artıq maşını yola salmışıq, bu fiziki nəyə gücümüz satır onları da. Yəni inşallah sabahdan bizə əlavə reklamçılar da köməyə gələcək. Belə də ki, eşidib bilməyənləri də dəvət edirəm, kömək olsun, kömək eləsinlər. İnşallah bütün şəhəri biz bayrağla bəzəyək. Torpaqlarımız azadlığa çıxacaq və biz də bunu belə qeyd edirik. İstəyirik ki, bütün Azərbaycan, bütün Qarabağ bu bayrağa bürünsün. Elə hamının arzusu, amalı, niyyəti budur. Çünki Qarabağ Azərbaycandır.